Azərbaycan ile Ermənistan arasında sülh müqaviləsinin imzalanması ve Türkiye ile Ermənistan münasibetlerinin canlanması üzere müzakirelerin getirdiği bir ərəfədə Ermənipərəst Vladimir Solovyov'un Rusya bir telekanalında yayınlanan Vaskresni Vecher verilişində Semyon Bağdasarov bir daha erməni xislətinə büruzə verir. Belə ki, erməni əsilli politolog, tarixçi, Yaxın Şərq ve Mərkəzi Asiya ülkelerinin problemleri üzrə ekspert Semyon Bağdasarov adı çəkilən proqramda qeyd edib ki, Türkiyənin NATO'dan çıxacağını iddia edənlərin hamısı yanıldı. Bu heç vaxt olmayacaq və Türkiyə heç zaman düşmənimizdən müttəfiqimizə çevrilməyəcək. Biz sakitcə Türkiyəni daxildən məhv edəcək mexanizmləri işə salmalıyıq. Daha sonra o Türk lirəsinin düşməsi ilə əlaqədar Türkiyənin məhv etmək üçün mümkün şərait yarandığını dilə gətirib. Və Ramzan Qadırovdan sonra Bağdasarov da Abdullah Öcalan'a heykel qoymaqla Türkiyəyə cavab vermək lazım olduğunu çərənləyib. Bağdasarov onu da deyib ki, inanın ki, indi hər şeyi məhv etmək üçün ideal bir şərait yaranıb. Lirənin düşməsi, əhalinin öz rəhbərliyinə inamsızlığı, PKK ilə bağlı problemlər. Biz niyə bu imkanlardan istifadə etməyək? Erdoğan Cövher Dudayev'e park açarak bir daha üstümüze don attı. Bu adıma diplomatik kanallarla eyhamlar vermektense Moskva'da Abdullah Öcalan'ın abidəsini açmak, açılışa isə PKK rəhbərliyini dəvət etmək lazımdır. Bəsdir burnumuzun suyunu axıtdığımız kifayətdir. Ancaq Bağdasarovların arzusu elə arzu olaraq da ürəklərində qalacaq. Çünki Türkiyə həmişə ayaqdadır. Lirənin düşməsi isə Türkiyəni yıxa bilməz. Türkün dizini yerə gətirmək və o günü görmək heç zaman bu Türk düşmənlərinə müyəssər olmayacaq.